Reşa. Hay Reşa. Yadda kalan, her an hatırlana biləcək günlərdən biri də son zəngdir. Ən çılğın, ən qayğısız vaxtları məktəb illərində olur. Hər dəfə məktəbdən söz düşəndə, məktəbi görəndə ürəyiniz sızıldayacaq. Qəlbinizin dərinliklərindən çox günlərə dönə biləydim arzusu keçəcək. Bu gözəl tədbirimizdə qonaqlarımız və müəllimlərimiz iştirak edir, sözü olaya verək. Xüsusi təyinatlı qüvvələrin ehtiyatı olan baş leytinantı, aprel döyüşlərinin iştirakçısı, 2-ci qrup Qarabağ qalası Əhliyyət Mehdiyev. Əziz tələbələr, çox hörmətli müəllimlər, dəyərli qonaqlar, əziz birincilər və çox dəyərli 11-ci sinif məzunlar, sizlərin hər birini salamlayıram. İlk öncə məktəb rəhbərinə, bütün müəllim kollektivinə bizləri dəvət elədiyiniz üçün öz təşəkkürümüzü bildiririk. Əziz 11-lər, üzrünü sizə rəftaraq demək istəyirəm ki, bugünkü günün bu əlamətlər günün qəhrəman insanları sizlərsiniz. Burada iştirak edən valideynlər, orta yaşlı nəsil insanlar, bizlərin hər birinin qeyri-ixtiyari olaraq sizləri gördükdə,
bugünkü bu tədbirdə nostalji hisslər keçdi. Hər kəs bir anlığa öz orta məktəb illərini, o qayğısız günləri, gözəl günləri xatırladı. Əlbəttə ki, bugün sizlərin yanında bu il məktəbə gedəsi fidan balalar var. Mən arzu edirəm ki, körpə balalar da sizin kimi 11-ci sınıfı başa vursunlar. İnstitutlara, universitetlere, ali məktəblərə qəbul olsunlar. Və sizlərə mənim bir böyük qardaşımı tövsiyəm, hər zaman bu məktəbdə sizin təlim tərbiyənizlə, elmlə sizi yerləndirən, zəhmətinizi, əziyyəti çəkən, hələ birinci sinifdə əlinizdən tutub ana vətən sözləri yazdıran müəllimlərinizi, qayğınızı çəkən valideynlərin zəhmətini hər zaman yüksək qiymətləndirin. Bu il sizin aranızda məktəb direktoru dedi, məktəblərə, universitetlərə qəbul olan tələbələr var. Sizdən hər birini səmimi qəlbdən təbrik edirəm. Sizlərin aranızda bəzi qardaşlarımız hərbi xidmətə gedəcək. Sizlər tədbir başlayarsan Azərbaycanın üç rəngli bayrağından gəldiniz. Mən arzu edirəm ki, hər biriniz o bayrağı hər zaman yüksəklərdə, zirvələrdə dalğalandıracaq bir insanlar olasınız. Və sizlər Məcburi Çözkün Məktəbində, özümüz Qarabağdan olsaq da, bugün burada məskunlaşdıq, burada yerləşmişik və sizin burada Qarabağ mahnısı oxumağınız yaqın ki, hər birimizi bildirməsək də qəlbən çox kədərləndirir. Mənim ən böyük arzum odur ki, biz inşallah tezliklə şanlı ordumuz, Ali Başkomandanı verəcək döyüş əmri ilə bütün işğal altında olan torpaqlarımızı işğaldan azad eləyək. Sizin növbəti məzunlarınız, bu balaca fidanlarımız Laçınımızda, Qarabağımızda, hər bir doğma Qarabağımızın məktəblərindən məzun olsunlar. Bu bizim başımız hər zaman uca olsun. Allah hər birinizi qorusun. Sağ olun. Bizim tədbirimizdə Zarafatdaşa, Zarafatdaşa 11 illi başa vurduq axır. Çox qəmli idi o gün, məktəbində varları hamı bir-biri üçün yazırdı şüarları, köynəklərin üstünü seçdi adışarları. Mənimsə bahrıma qalsan sən, ayrılıq dərdi yamasan sən, bizə əlvida deyirsən sən. İndi son zəng çalacaq, qəlbimi qəm alacaq. İndi son zəng çalacaq, son zəng. Nə olarsam məhələ, bu anı al məhələ. Nə olarsam məhələ, son zəng. İndi həsrətlə baxıb bu illərə, səninlə qaydaydım o ötən fəsillərə. İndi həsrətlə baxıb bu illərə, səninlə qaydaydım o ötən fəsillərə. Bəs mən nə cür baxacam o köhnə şəkillərə? Mənimsə bağrıma qalsın sən, bizə əlvida deyirsən sən, salaraq səda deyirsən sən, sevgimə vida deyirsən sən. İndi son zəng çalacaq, qəlbimi qəm alacaq. İndi son zəng çalacaq, son zəng. Nə olarsa alma hələ, bu anı alma hələ. Nə olarsa alma hələ, son zəng. Hatırlayarsan beni.